Salam, hər vaxtınız xeyir olsun. Kanal 13-ün efirində xəbərlərə baxırsınız. Ölkədə və dünyada baş verən ən son olaylardan anında xəbər tutmaq istəyirsinizsə, kanalımıza abunə olmağı və videoların daha çox insana çatması üçün bəyəni paylaşmağı unutmayın. Ötən həftə Ermənistanın Azərbaycana təhvil verdiyi mina xəritələri ilə bağlı tədqiqatlara başlanılıb. ANAMA-nın idarə heyətinin sədri Vüqar Süleymanov deyib ki, Ermənistanın verdiyi mina xəritələri ilə ilkin tanışlıq onların etibarsız olması təsiratını yaradır. Vüqar Süleymanov deyib ki, mina sahələrinin formularlarında adətən ərazinin koordinatları, bastırılmış minaların növləri, sayları, ara məsafələri, bastırılma və gizlətmə qaydalarına dair məlumatlar olur. Formularların təhlil edilməsinə sonra məlumatlar xəritələr üzərinə köçürüləcək, müvafiq ərazidə uyğunluqlar yoxlanılacaq, deyə Vüqar Süleymanov bildirib. Rusiya Müdafiə Nazirliyinin xüsusi təyinatlı təyyarəsi Erebuni hava limanına iniş edib. Ancaq Ermənistana gedən xüsusi nümayəndənin dəqiq hansı səbəbdən İrəvanda olduğu bəlli deyil. Proport qəzeti yazır ki, İrəvana gələn Rusiya komissiyasının nümayəndələri demarkasiya və delimitasiya prosesində iştirak etmək üçün gəliblər və komissiyaya rəhbərliyi Qarabağdakı keçmiş komandan general-leytinant Rüstəm Muradov edir. Sputnik Ermənistan səsilində hərbiçilərin xidməti məişət məsələlərinin müzakirəsi üçün İrəvana gəldiklərini yazıb. Ermənistanın Müdafiə Nazirliyinin İnformasiya və İctimaiyyətlə Əlaqələr üzrə Baş İdarəsinin rəisi Gevorg Altunyan xəbəri şərh etməkdən yayınıb. O, Müdafiə Nazirliyinin funksiyalarının 90%-nin məxfi olduğunu bildirib. Azərbaycan işğal zamanı bir sıra beynəlxalq konvensiyaların pozulması ilə əlaqədar Ermənistana qarşı iddialar hazırlayır. Bu barədə məlumatı Azərbaycan Xarici İşlər Nazirinin müavini Elnur Məmmədov bugünkü brifingdə deyib. O deyib ki, 2022-ci ildə Ermənistana qarşı Azərbaycana ekoloji ziyan vurması və enerji resurslarından qanunsuz istifadə ilə bağlı iddialar veriləcək. O deyib ki, Ermənistanın Azərbaycan ərazilərini qəsdən çirklənməsinin və ölkənin təbii resurslarının qanunsuz istismar etdiyinin çox sayda dəlilləri var. Bugün Londonda 2 milyard funt sterling dəyərində əmlakların sahiblərinin adları açıqlanacaq. Dekabrın 8-də Londonda beynəlxalq məsələlər üzrə Kral İnstitutunda Chatham House Böyük Britaniyanın kleptokratiya problemi, postsovet elitalarına xidmət, qanunun aliliyini necə zəiflədir adlı hesabatını təqdim edəcək. Təqdimatlar zamanı hesabatın müəllifləri Böyük Britaniyada postsovet elitaları tərəfindən 2 milyard funt sterling dəyərində əmlak satın almalarının orijinal məlumat bazasını və elitaların bu imkanları necə əldə etməsinə dair təhlillərini açıqlayacaq. Yeni hesabatda ən çox yer alan məlumatlar Rusiya, Qazaxıstan və Azərbaycana məxsusdur. İstanbul Anadolu rayon prokurorluğu Azərbaycanlı müxalif fəal Bayram Məmmədovun 2021-ci ildə dənizə düşərək boğulması işi üzrə tədqiqatı tamamlayıb və onun suda boğulduğu qənaətinə gəlib. Bu səbəbdən də fakt üzrə cinayət işinin qaldırılmamasına qərar verib. Amerika Prezidenti Joe Biden demokratiya samitinin gündəliyini açıqlayıb. Samitdə 3 əsas mövzu müzakirə olunacaq. Bunlar demokratiyanın gücləndirilməsi və avtoritarizmə qarşı mübarizə, korrupsiya ilə mübarizə və insan hüquqlarına hörmətin təşviqidir. Samitdə ABŞ Prezidenti Joe Biden və yüksək vəzifəli şəxslər çıxış edəcək. Eyni zamanda rəsmilər, xarici liderlər, vətəndaş cəmiyyəti nümayəndələri də 2 günlük samitdə çıxış edəcəklər. Tematik sesiyaların mövzularına demokratik dayanaqlığın gücləndirilməsi, texnologiya və demokratiya, demokratik təsisatların qorunması və insan hüquqlarının müdafiəsi daxildir.
Almaniyanın yeni kansleri seçildi. Bu, Sosial Demokrat Partiyasından deputat və maliyyə naziri Olaf Scholz-dur. Scholz məlumatı rəsmi Twitter hesabında mən hədd edim başlığı ilə təsdiqləyib. Verilən məlumatlara görə 2-ci Dünya müharibəsindən sonra ölkənin 9-cu hökumət başçısı olan Olaf Scholz deputatlardan 395 səs toplayaraq bu kürsüyə oturub. Türkiyə Böyük Millət Məclisində dava açıb. Buna səbəb isə Daxili İşlər Nazirliyinin 2022-ci il üzrə büdcəsi müzakirə edilərkən CHP-nin Bursadan olan millət vəkili Erkan Aydının Daxili İşlər Naziri Süleyman Soylunu kürsüdə tənqid etməsi olub. Bunun qarşılığında Süleyman Soylu da Aydın Sezginə yalancısan deyib. Aydın Sezgin isə Soylunun bu sözlərini cavabsız qoymayaraq dediklərini olduğu kimi özünə qaytarıram deyib. Bundan sonra isə Cumhuriyyət Xalq Partiyasının qrupunun sədr müavini Özgür Özal və sədr müavini köməkçisi Vəli Ağbaba da Süleyman Soylu ilə mübahisə edib. Daha sonra bu mübahisələr yumruq davasına çevrilib. Bu səbəbdən də İclas təxirə salınıb. Ya Cumhurbaşkanına bir söyleseydiniz. Cumhurbaşkanına iade ediyorum. Aynı kelimeyi iade ediyorum. Aynı kelimeyi iade ediyorum. Misliyle iade ediyorum. O söz sahibi. Sayın Bakan lütfen. Şimdi. Sayın Bakan lütfen. Sayın Bakan. Bakan işte gör. Bütün Türkiye nasıl bir bakan olduğunu. Şimdi. Sen otur. Bakın Sayın Başkan. Sayın milletvekilleri yerlerinize lütfen. Evet. Sayın Bakan rica ediyorum. Bir müdahale eder misiniz? Bir müdahale eder misiniz? Bakana yakışıyor mu? Sayın Bakan. Sayın Bakan. Bu şekilde müzakerelerimizi şimdi oturmamız mümkün değil. Sayın milletvekilleri siz de yerlerinize oturun lütfen. Bir müdahale eder misiniz? Sayın Bakan. Bakın. Sayın Bakan. Sayın Bakan. Sayın milletvekilleri birleşme 10 dakika ara veriyorum. Və son daha vaxta məlumatı diqqətinizə çatdırırıq. Ekologiya və Təbii Sərvətlər Nazirliyinin Milli Hidrometeorologiya Xidməti havanın kəskin dəyişməsi ilə bağlı xəbərdarlıq edib. Xidmətin verdiyi məlumata görə Azərbaycanın rayonlarında dekabrın 9-undan 10-unədək əsasən şimal və qərb rayonlarında yağıntı olacaq. Bəzi yerlərdə intensivləşəcək. Dağlıq ərazilərdə isə qar yağacağı ehtimal var. Qərb küləyi ayrı-ayrı yerlərdə arabir 15-20 metr saniyədək güclənəcək. Bax belə bugünlük və bu saatlıq bizdən bu qədər. Növbəti gündə görüşmək ümidi ilə hələlik.